Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Avqustun 21-i saat 10:25-10:30-dək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Azərbaycanın hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən yerli və xarici aviaşirkətlərin sərnişin təyyarələrinin GPS-PEG naviqasiya sistemlərinə qarşı Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərimizdəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən radiomaniyələrin tətbiqi yenidən intensivləşib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Hava məkanımızdan keçən uçuşların təhlükəsizliyinə təhdid yaratmaq məqsədilə qanunsuz silahlı birləşmələr növbəti təxribata əl atıb. Belə ki, avqustun 21-i saat 10:15-10:23-dək Füzuli Bakı marşrutu üzrə uçuş yerinə yetirən Azərbaycan Hava Yollarının AT-45 tipli sərnişin təyyarəsinə radiomaniyələrin tətbiqi nəticəsində GPS-PEG naviqasiya sistemlərində fasilə yaranıb. Faktla bağlı Rusiya sülh məramlı kontingentinin komandanlığının tərəfimizdən məlumatlandırılmasına baxmayaraq bugünədək heç bir tədbir görülməyib. Qeyd edirik ki, mülki aviasiyanın təhlükəsizliyinə radiotexniki müdaxilə qəbul edilməzdir və Beynəlxalq Mülki Aviasiya Təşkilatının müəyyən etdiyi qaydalara ziddir, Müdafiə Nazirliyinin məlumatında qeyd edilib. Xəbər verdiyimiz kimi, Ermənistan dövlətinin güya Azərbaycan tərəfinin Qarabağdakı ermənilərə qarşı humanitar böhran vəziyyəti yaratması ilə bağlı heç bir əsas olmayan müraciəti əsasında avqustun 16-da BMT Təhlükəsizlik Şurası öz toplantısını keçirdi. Sözü gedən iclas Ermənistan üçün müsbət heç nə vermədi, Azərbaycana qarşı qarayaxma kampaniyası fiyaskoya uğramış oldu. Azərbaycan Respublikasının BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev iclasda çıxış edərək Ermənistanın davamlı dezinformasiyasından beynəlxalq ictimaiyyəti manipulyasiya etmək və çaşdırmaq üçün apardığı kampaniyadan danışıb, Azərbaycan dövlətinin bu məsələ ilə bağlı mövqeyi barədə məlumat verdi. Ötən ilin dekabrında da sözü gedən məsələnin BMT Təhlükəsizlik Şurasında qaldırılmasına cəhd göstərilsə də nəticəsiz qalmışdı. Bu dəfə də Ermənistan yenə də ona havadarlıq edən dövlətlərin dəstəyinə arxalanaraq BMT Təhlükəsizlik Şurasına müraciət etdi və nəticə dəyişməz qaldı. Məsələni trendlə şərh edən Milli Məclisin deputatı Aydın Mirzəzadə bildirib ki, Ermənistanın növbəti siyasi təxribatı iflasa uğradı. Əslində, bu gözlənilən idi. Çünki Ermənistanın irəli sürdüyü tələblər həm beynəlxalq hüquqa, həm də normal qonşuluq münasibətlərinə zidd bir məsələ idi. O, Azərbaycanın daxili işlərinə qarışacaq bir iddia irəli sürürdü və həmin iddia əsassız idi. Azərbaycanın Qarabağ iqtisadi zonasında yaşayan erməni icmasının nümayəndələrinin humanitar fəlakətlə üzləşməsi iddiası öz təsdiqini tapmadı, deyə deputat qeyd edib. Aydın Mirzəzadə vurğulayıb ki, Ermənistanı siyasi cəhətdən müdafiə edən bir iki ölkə oldu. Amma BMT Təhlükəsizlik Şurasının əksər üzvləri bugün problemin həllini Azərbaycanla Ermənistan arasında yaradılan normal münasibətlərin zərurliyində görürdülər. Azərbaycan bu münasibətlərin normallaşması üçün bütün səylərini göstərir və daimi nümayəndəmizin çıxışında da bu öz əksini tapdı. Ermənistan isə əksinə müxtəlif siyasi təxribatlar törədərək Azərbaycanı öz suveren hüquqlarından zidd addımlar atmağa məcbur edir. Qarabağ iqtisadi zonasında yaşayan insanların hər hansı bir humanitar problemi yoxdur və əgər problem yaranarsa, Azərbaycan öz ərazisi ilə onlara yol açmağa və istənilən məsələni həll etməyə hazırdır. Yəni bundan ideal variant ola bilməz. Azərbaycan heç bir zaman sərhədinin bir hissəsini öz ərazisinə heç bir nəzarət olmadan giriş-çıxış üçün açıq saxlaya bilməz. Dünyanın heç bir ölkəsinin praktikasında belə bir hal yoxdur və dünənki müzakirələr Ermənistanı bir daha siyasi məğlubiyyətə uğratdı. Onun yeganə çıxış yolu Azərbaycanla sülh danışıqlarına razılaşmaq, bizim ərazi bütövlüyümüzü tanımaqdır. Əks halda təxribatlarına davam etdiyi müddətcə zərərini çəkəcək, deyə Milli Məclisin deputatı əlavə edib. Trendə açıqlama verən siyasi ekspert Turab Rzayev isə bildirib ki, BMT-dəki iclasa ermənilər çox ciddi hazırlaşırdı. Erməni ictimaiyyətinin iclasdan gözləntiləri çox böyük idi. Hətta ermənilər 44 günlük müharibəyə belə hazırlaşmamışdılar.
Lakin Ermənistan BMT-də fiyaskoya uğradı. Ermənistanın erməni diasporu və lobbisinin ermənipərəst dairələrin səyləri nəticəsiz qaldı, deyə o bildirib. Milli Məclisin deputatı Naqif Həmzəyev isə qeyd edib ki, BMT Təhlükəsizlik Şurasında Ermənistanın istəyi əsasında aparılan müzakirələr bir daha fürsət yaratdı ki, biz ermənilərin əsl simasını dünyaya göstərə bilək. Ermənilərin qeyri-səmimi istəkləri dünya ictimaiyyətinə nümayiş etdirildi. Azərbaycanın Cənubi Qafqazda sülh və əminamanlıq istəyən tərəf kimi mövqeyini nümayiş etdirməsi, düşünürəm ki, beynəlxalq gücləri düşünməyə, Ermənistanı dəstəkləyən qüvvələri isə reallıqları dərk etməyə imkan yaratdı. Azərbaycan 3 ilə yaxın bir müddət ərzində Ermənistanı sülhə məcbur etmə siyasətini uğurla həyata keçirir. Biz beynəlxalq hüquqa söykənərək işlərimizi mərhələli şəkildə həyata keçiririk və Laçın yolu üzərində qurulmuş nəzarət keçid məntəqəsi əslində Azərbaycanın təhlükəsizliyinin təmin edilməsi üçün qurulub, deyə o qeyd edib. Düşünürəm ki, BMT Təhlükəsizlik Şurasında Ermənistanın növbəti məğlubiyyəti və bu toplantıdan əliboş qayıtmaları onları yenidən düşünməyə vadar edəcək, Ermənistan məcbur olub Azərbaycanla sülh anlaşmasını imzalayacaq. Naqif Həmzəyev əlavə edib ki, ermənilər yaradılmış humanitar tır şousuna son qoymalıdırlar və ya ancaq Azərbaycanın təklif etdiyi alternativ yollardan istifadə edərək Xankəndiyə bu maşınlar daxil ola bilər. Onlar isə bu yolu seçmir, əksinə Azərbaycanla kommunikasiyaları bağlayır və bununla öz əsl istəklərini ortaya qoyurlar. Ermənilər bununla da bir daha sübut edirlər ki, qətiyyən sülh istəmirlər, təxribatlara və Azərbaycana qarşı olan ərazi iddialarına davam edirlər. Ərazimizi tərk edənlərin çoxu dərk edirlər ki, ya ərazimizdə Azərbaycan qanunlarını və vətəndaşlığını qəbul edib yaşamalıdırlar, əgər indiyə qədər Azərbaycan dövlətinə və xalqına qarşı cinayət törətməyiblərsə, ya da əcnəbi vətəndaş kimi ərazimizi tərk etməlidirlər. Bu, bir mənalıdır. Bu sözləri Yeni Sabah. Azda açıqlamasında Milli Məclisin Xocalıdan olan deputatı Elman Məmmədov deyib. Millət vəkili bugün Laçın sərhəd buraxılış məntəqəsi vasitəsilə Ermənistana keçən 60 nəfər Rusiya vətəndaşı olan ermənilərdən söz açıb. Deputatın fikrincə görünən odur ki, ermənilər ikinci yolu, torpaqlarımızı tərk etmək yolunu seçiblər, qısası onlar bizi bəyənmirlər, bizimlə birgə yaşamaq istəmirlər və ərazimizi tərk edib gedirlər. Digərləri də başa düşüb dərk etməlidir ki, əgər Azərbaycan ərazisində yaşayırsansə, buranın torpağından, suyundan bəhrələnirsənsə, sən Azərbaycan vətəndaşı kimi yaşayıb Azərbaycan qanunlarına əməl etməlisən. Əks təqdirdə sən bu ölkədə yaşamaq hüququna malik deyilsən və ərazimizdən çıxıb getməlisən. Müsahibimiz bildirib ki, sərhədimizdən çıxan ermənilər getməkdə düzgün yol seçiblər, qoy bu o birilərinə də ibrət olsun. Biz onları zorla torpaqlarımızdan çıxarmırıq.